Qonşuların səs-küyünə uyandım bir səhər. Gecə qapıya qədər gəlib, qapının çölündə pilləkəndə uzanmışdı yan qonşum. Qapısını döyüb, açan olmayıb. Çöldə yatıb gecəni. Tək qaldığı ağlından çıxmışdı yenə. İçəndə unudurdu təkliyini. Buna görə hər gün içirdi, içində unudurdu təkliyini. Saatlar yeknəsək, günlər nizamsız, dərdlər aman vermir, gəlir aramsız. Hardasa sən məni sevmirsən indi, necə xoşbəxt olur adam adamsız. Qaranlıq küçəyəm, keçilməz yolam. Çətin bundan sonra mən adam olam. Mən yaxşı deyiləm, bunu məndən yaxşı bilirsən balam. Qonşum da həyatdan əlini üzür, daha kimə baxım, nəyə tutunum. Deyirdin, darıxmaq deyə bir şey yox, bəs niyə darıxır mənim bütünüm? Ölmüş qonşumu yine oyandım bir səhər. Çox keçmədən qapısını döyməyə başladı. Tanımadığı, gözləmədiyi insanlar. Gözlədiyi insanları onsuz da qapısı tanımadı heç vaxt. Sonra səs-küy, çığırışma, bağırışma. Qapısı döyülməyən mənzilində, mən darıxan günlərdə ölüm qonaq olub qonşuma. Tək səni düşündüm. Bağışla.